20. qərnidə xüsusən 2. Dünya Savaşından sonraki dövrdə dünya hüquq sistemində fərqli ölkələrin hüquq sistemlərində və bütün dünyada beynəlmiləl səviyyədə hüquq məsələlərində çox ciddi dəyişikliklərlə üz-üzəyik. İkinci Dünya Müharibəsindən sonra baxdığımız zaman insan haqları, bəşər haqları məfhumunun və ya məsələsinin çox ciddi bir şəkildə təqib olunduğunu görürük. Təqib və tərif olunduğunu. Həm beynəlmiləl səviyyədə bir sıra təşkilatlar, həm ölkələrin içində bəzi qeyri-hükuməti təşkilatların, bəzi dövlətlərin özü bu məsələni əhəmiyyət verdikləri və bu məsələni bir şəkildə siyasətdə, hüquqda, ictimada və bütün insanın həyat sahələrində bir şəkildə yerləşdirməyə, icra eləməyə çalışdıqlarını görürük. Çox qədim tarixlərdən bəri insanların fərqli kültürlərə, dinlərə, gələnəklərə, örflərə və adətlərə və siyasi rejimlərə mənsub olduğunu hər kəs bilir. Yəni, hər tarixi dövrdə hər hansı bir insanı düşündüyümüz zaman bunun mənsub olduğu bəzi quruhlar, bəzi deyək ki, kültür, bəzi dinlər və siyasi rejimlər vardır. Bütün bugünkü dünyamızda danışılan insan haqları məsələsi bu mənsubiyyətləri əsasən nəzərə almadan, bu insanların bu bağlılıqlarını diqqətə almadan bütün insanları bir şəkildə qapsayacaq və ya bütün insanları içinə ala biləcək bir hüquq gəlişdirmək istəyir insan haqları mövzusunda. Yəni, insanların dərisinin rənginə baxmadan, İnsanların danışdığı dilə baxmadan, mənsub olduğu siyasi rejimə baxmadan, inandığı dinə baxmadan, sahib olduğu kültürə, örfə, adətə, gələnəyə və görənəyə baxmadan, sırfən insan olduğu üçün, sırfən canlı bir varlıq olduğu üçün və insan toplumlarında yaşama haqqına sahib olduğu üçün bu insanlara bir sıra haqlar və hüquqlar qail olunur. Əsasən insan haqları və ya bəşər haqları məsələsini haqqında yazılan mətnlərə baxdığımız zaman istisnasız hamısında bu məsələni görməmiz mümkündür. Buna əsasən cinsiyyət məsələsini də izah eləməmiz lazım, unutmadan. Yəni, insanların yaşına, insanların işlədiyi işə, insanların iqtisadi gəlir səviyyəsinə, insanların cinsiyyətinə, insanların deyək ki, bilgi səviyyəsinə baxmadan heç bir özəllik, heç bir xüsusiyyəti əsas və ya təməl tutmadan bütün insanların bərabər haqlara
sahip olduğunu müdafaa eleyen bir hukuk meselesidir veya hukuk sistemidir insan hakları. Baktığımız zaman tarihe, bugünkü dünyamızda hakim olan insan hakları meselesi veya tarif olunan bu insan hakları esasen Gərb memleketlerden, Gərb kültürlerinden kaynaklanır. Yani Gərb'de doğup, yani Gərb'de ortaya çıkan ve gelişen daha çok tabii hukuk düşüncesinden alınır insan hakları. 16. qərndən bu yana modern dövlət, bugünkü gördüğümüz bu dövlətlərin, bugün dünyada olan dövlətlərin bu 16. qərndən etibarən dünyada görülməyə başladı, ortaya çıxmasından başladığı zamandan bəri bundan paralel olaraq bu dövlətlərin zülmünə, istibdadına, bu dövlətlərin baskısına karşı hem felsefi olarak hem de siyasi olarak ferdin, yani devlete karşı ferdin korunması, muhafizet olunması hedefiyle diye ki düşünüldü ve teorize oldu bu tabii hak meselesi. Bugüne geldikdə bu təbii haq kəlməsi təbii ki fərqli kəlmələr alıbdı. Yəni fərqli məfahim, daha geniş məfhumlarla izah olunur artıq bugünkü dünyamızda. Amma fəlsəfədə və hüquqda hələ də təbii haq məsələsi mübahisə olunan bir məsələdir. İnsan hukukları məfhumunun biraz qabaqda dediğim kimi İkinci Dünya Savaşından sonra və Birləşmiş Millətlər Təşkilatının qurulmasından sonra dünyada siyasi, hukuki və beynəlmiləl ədəbiyyata, yəni mühavirələrə, yəni qoftmanlara girdiğini görür. Dediğim kimi, eğer istəyək insan veya bəşər hüquqları məsələsini doğru düzgün əsaslarını, fəlsəfəsini və bugün gəldiyi nöqtədə vəziyyətini təhlil eləyə bilək, onun kökündə olduğu təbii haqlar və ya bunun kimi məfhumları araşdıraq və tərif eləyək. Elmi və fikri bir deyək ki, qazancların, yəni insanların elmi və fikri qazancların bir nəticəsi də eyni zamanda insan haqları. Elə 16-cı qərnidən bu tərəfə aydınlanma çağı dediyimiz, aydınlanma əsri dediyimiz dönəmdə bu elmi və fikri düşüncə qazancları və ya düşüncə deyək ki, insanların əldə etdikləri, bu mənada əldə etdikləri məsələlərlə və ya məhsullarla birlikdə təbii hüquq məsələsinin danışıldığına da görürük. Burada təbii hüquq məsələsinin aydınlanma əsrində ictimai sözləşmə və ya qərardad məsələsi ilə eyni zamanda mübahisə olunduğunu və ya bir-birinin idaməsində, bir-birinin yanında gəlişdiyini də deməmiz lazımdır. Yəni o zaman Hobbes kimi, John Locke kimi, Jean-Jacques Rousseau kimi filosoflar Avropada baxdığımız zaman ictimai sözləşmə məsələsi, modern dövlət məsələsi
və təbii haqlar məsələsini əsas və ya məhvəri bəhs mövzusu olaraq intihab edib və mübahisə edirlər. Bütün bunların içərisində təbii ki, hər bir bu adlarını çəkdiyimiz filosofların hər biri günlərcə mübahisə olunacaq bir insanlardır və sahib olduqları əsərləri daha dərin oxunması lazımdır. Bunların içində Canlaka diqqət çəkmək istəyirəm. Canlaki bu hüquqi təbii mövzusunda aydınlanma əsrinin lap əhəmiyyətli filosofu olaraq tanıta bilərik. O, bu nəzəriyyəni, yəni hüquqi təbii nəzəriyyəsini çox müfəssəl bir şəkildə, çox geniş bir şəkildə ələ alır və mübahisə edir. Yəni, təbii haqlar xülasə olaraq Canlakın gözündə insanın yaşayış haqqı, insanın azadlıq haqqı, insanın sahib olduğu mal-mülk haqqı kimi haqlar, haqlara diqqət çəkir və bunları açıqlayır. Canlaka görə insanlar əsasən bir mədəni toplumda, bir də siyasi toplumda var olurlar, yaşayırlar və ya həyatları bu iki toplumda idamə tapır. Mədəni toplum ictimai sözləşmə və ya qərardad sonrasında ortaya çıxır ki, bu hovzədə, yəni mədəni toplum hovzəsində təbii haqlar məsələsi danışılır və insanın əgər istəyək təbii haqlarını mübahisə edək, bu cami mədəni və ya mədəni toplum hovzəsində bunları mübahisə edək. Siyasi toplumların və ya siyasi hovzənin təşkil olunması ilə birlikdə baxdığımız zaman insanlar mədəni cəmiyyətdə sahib olduqları təbii haqları dövlətə təslim edirlər. Yəni, o yerdə ki, mən bir insan olaraq yaşama haqqımı, azadlıq haqqımı dövlətə təslim edirəm və dövlətdən bu intizarım, bunu gözləyirəm ki, bu haqları mənim üçün qorusun, mühafizət eləsin mənim üçün, burada bir siyasi toplum səviyyəsində məsələni danışmış oluruq. Canlaka görə biz bu təbii haqlarımızı dövlətə təslim eləyiriksə, sadəcə haqları təslim eləmirik. Yəni, bunun icrasını, bunun aparılmasını, haqların aparılmasını dövlətə, icra olunmasını dövlətə təslim eləyirik. Haqların özünü deyil. Bu nə mənaya gəlir? Bu, o deməkdir ki, dövlət mənə yaşayıb yaşamamaq, dövlət mənim azad olub olmamağıma qərar verə bilməz. Dövlət mənim mala mülkə sahib olub olmamağıma qərar verə bilməz. Yəni, mənim yaşama haqqı özümə aiddir, azadlıq haqqım özümə aiddir və bu bütün təbii haqlar içərisində saya biləcəyimiz haqlar özümüzə aiddir. Ancaq dövlətin rolu burada Canlaka görə nədir? Dövlət sadəcə bunları icra eləyəndir. Əgər bir dövlət bunu icra eləyə bilmir, yəni mənim azadlığımı, insanların azadlığını qoruya bilmirsə, əgər insanların yaşayış haqlarını qoruya bilmirsə, o dövlətin dəyişməsi lazım və bu haqları qoruya bilən, bu haqları icra eləyə bilən bir dövlət onun yerinə gəlməsi lazımdır. Təbii hüquq düşüncəsi və fəlsəfəsi başqa düşüncələrdə də olduğu kimi elə aydınlanma çağında da və ondan sonraki bugünə qədər gələn bu tarixdə fərqli filozoflar, fərqli hüquq alimləri tərəfindən nəqd olunan bir məsələdir. Məsələn,
Tabii hukukta dediğimiz kimi insan insan olduğu için, insan insan olarak bir bu dünyada var olduğu için, bu dünyaya geldiği için tabii hukukta değil ki bunun bir sıra hakları var. Yani bu insanın yaşamaya hakkı var, bu insanın azat olma hakkı var. Ancak buna karşı bu hakların bu insanlara ait olmadığını diyen düşünceler de var. Mesela bir düşünceye göre veya bir hukuk tarifine göre hukukun menbeği, hukukun kaynağı insanlar değil. Yani tabii haklar değil. Hukukun menbeği hakim olan siyasi sistemin koyduğu haklardır. Yani hakim hukuk sistemi bir insana verdiği haklar esas alınır. Yani bir insan olarak biz fitreten veya tabiaten bir haklara sahip değiliz. Ancak devlet ve devleti devleti diye ki yönetenler, devletin başında olanlar ve bir toplum için hukuku yazan insanlardı ki veya o hukuk sistemiydi ki bir para haklar tanıyır insanlara. Bu mesele tabii ki mevzu'a hukuk mektebi dediğimiz mektepte de danışılır ve tahkiki hukukta da danışılan bir meseledir. Yani mesela bir düşünüre göre hak dediğimiz zaman, hukuk dediğimiz zaman deyirler ki hukuk odur ki kanunda vardır. Kanunun haricinde insanlara hiçbir hukuk tanımamız mümkün değil deyirler. Kanun nedir burada veya kevanin nedir? Gerçek veya vage'i kanun nedir bunların düşüncesinde? Bu kanun insanlarla birlikte dünyaya gelmiş. Siyasi sistemlerin, hakim hukuk sisteminin yazdığı kanundur. Yani biz yaşadığımız toplumda, yaşadığımız ülkede bize verilen haklar, yani sahip olduğumuz, doğuştan itibaren sahip olduğumuz haklar değil, bize verilen hakları danışmamız lazımdır. Burada bazıları bir sıra değişkenler, bir sıra mütegayirler, mesela kültürel, mesela mühit, mühiti, etraf mühitimizdeki yaşadığımız toplumun şartlarına mütenasip veya şartlarına uygun bir sıra haklardan ve hukuklardan danışabiliriz. Bunun kimi bir çox nəqd veya tabii hukukların karşısında hukuk meselesinin danışıldığını görürük. Ancak bütün bu nəqdlere rağmen deyə bilərik ki aydınlanma çağından bugünə qədər qurulan dövlətlər, xüsusən Avropadakı dövlətlər fəlsəfi olaraq bir şəkildə bu ictimai qərardat və ya sözləşmə və təbii hüquq əsasında qurulan dövlətlərdir. Baxmayaraq ki, bu dövlətlər bəzi zamanlarda və ya hətta əksər dövlərdə bu təbii haqları əziblər, təbii haqları insanların əlindən alıblar, insanların azadlığını, insanların yaşayış haqqını onlardan alıblar. Bu mübahisə biraz daha təxəssüsü bir mübahisə olduğu üçün və hüquq alimlərinin danışması vacibdir bu məsələdə. Bu məsələni bu qədər kifayət görüb ikinci mövzuya geçmək istəyirəm. Bugün İnsan hüquqları məsələsini danışdığımız zaman əsasən 3 nəsildən danışılır. Birinci nəsl insan hüquqları biraz qabaq dediyim təbii hüquq məsələsi ilə bağlıdır. Yəni təbii hüquqlar birinci nəsl insan hüquqları olaraq, bəşər haqları olaraq ələ alınır və tərif olunur. Nədir bu birinci nəslin hüquqları? Biraz qabaqda dediyim kimi insanın yaşama haqqı, insanın azadlıq və kəramət haqqı,
Yani fertlerin keramet, fertlerin saygınlık hakkını danışılır. Yani fertlerin tabii hakları devletlere karşı, devletin koyduğu hukuk sistemine karşı veya hakimlere karşı, hükümetlere karşı müdafaa olunması lazım olan haklardır birinci nesil hukuklar. Bunlara eləyə bilərik ki inanc haqqını, ifadə özgürlüyü və ya ifadə azadlığı haqqını, təcəmmü haqqını, güvənlik və ya insanların əmniyyət haqqını, qizavət məsələsində yargı və ya qəzavət qizayi məsələlərdəki təzminlər məsələsi. Bütün bunlar insanların birinci nəsl insan haqları olaraq mübahisə olunur və ələ alınır. Nəhayətən ifadə azadlığı və düşüncə azadlığı da bu insan haqlarının birinci nəslindən olub və bu gündə bizim çox məsələmiz olduğu mövzulardan biridir, çox danışılan məsələlərdən biridir ki, yaşadığımız ölkədə və ölkələrdə bu məsələ böyük-böyük problemlərə, müşküllərə səbəb olur. Birinci nəsl insan haqlarının və ya hüquqlarının ortaya çıxartmış olduğu, meydana gətirmiş olduğu bir sıra siyasi, tarixi siyasi hadisələr vardır. Yəni, 1789 ilində Fransədə baş verən böyük inqilab əsasən bu birinci nəsl insan haqlarının inqilabı idi və ya bu inqilabın əsasında istənilən haqlar biraz qabaq saydığım hüquqlarla bağlı idi. Ondan qabaq 1776 ilində Amerikanın istiqlal müstəqillik elamiyyəsində biz bu birinci nəsl insan haqlarının görürük. 1689 və ya 89 ilində İngilistanın hüquq deyək ki, bəyannaməsində və ya mənşurunda bunu görə bilirik. Daha sonraki dövrlərdə 20-ci qərində 1948 ilində cəhani insan haqları elamiyyəsində biz bunu görürük və ya evrənsəl insan hüquqları bildirgəsində bunu görürük. Daha sonra 1953-də Avropanın insan hüquqları konvansiyonunda bu birinci nəsl insan haqlarını görməmiz mümkündür. Bunların hər biri, bu tarixi hadisələr, bu elamiyyələr, bəyaniyyələr, bu mənşurların hər biri çox əhəmiyyətli və mübahisə olunması lazım olan mövzulardandır və təbiətən bunların haqqında çoxlu kitablar, məqalələr və çoxlu mübahisələr mübahisələr də mövcuddur. Bütün bunların içində çox tarixi vaqiələrə, hadisələrə baxmadan, bugünkü dünyamızda 21-ci əsrdə də çox əhəmiyyətli olan beynəlmiləl və ya cəhani insan hüquqları elamiyyəsinə, bildirisinə baxmaq istəyirəm. Bu elamiyyə 1948 ilində biraz qabaq dediyim kimi Birləşmiş Millətlər Təşkilatının, Sazman-ı Milalin Milal tərəfindən yazıldı və dövlətlər bunu imzaladı. Bu elamiyyənin bir müqəddəməsi var ki, niyə beləncə bir elamiyyənin yazılmasına gərək görüldü, niyə lazım idi belə elamiyyə yazılsın, onu açıqlayır. Elamiyyənin birinci və ikinci maddəsində kəramət məsələsi, azadlıq məsələsi, bərabərlik məsələsi, qardaşlıq məsələsi ələ alınır, mübahisə olunur. Üçündən 11-ci maddəyə qədər fərdi haqlar, yaşamaq haqqı kimi,
köleliğin kaldırılması veya men'i kimi haklardan hakları görürük, maddeleri görürük. 6'dan 11. maddeye kadar bu hakların çeynenmesi, bu hakların əzilmesi veya nəqzi şəraitinde ne etmek lazımdır? Hansı təmhidatı veya deyək ki, hansı önlemleri bundan bağlı alınmalıdır? Bu 6. maddeden 11. maddeye kadar bunun danışıldığını görürük. 12. maddeden 17. maddeye kadar fərdi haqları, bir toplumda fərdi haqlar məsələsi ilə bağlı maddələrdir. Maddələri görürük, qanunları görürük. Xüsusən insanların hərəkət eləyə bilmə haqqı, yəni insanların mühacirət eləyə bilmə haqqı, insanların rahatlığıyla əmniyyətdə bir nöqtədən başqa bir nöqtəyə hərəkət eləyə bilmə haqqı. 18-dən 21-ci maddələrə qədər siyasi azadlıqlar, ümumi və rəvani və ya psixolojik azadlıqlar, o cümlədən düşüncə azadlığı, ifadə azadlığı, nəzər vermə azadlığı, din, vicdan, söz, əncümən və ya cəmiyyət qurma azadlıqları məsələsi ələ alınır. 22-ci maddədən 27-ci maddəyə qədər baxdığımız zaman iqtisadi haqlar, ictimai haqlar və kültürel haqlar və hətta sağlamlıq və ya səlamətlik məsələsi haqqı ələ alınır bu maddələrdə. 28-dən 30-cu maddəyə qədər bu qanunlar ki, yazılıbdır bu elamiyənin əsasında və ya çərçivəsində və bunların, deyək ki, necə istifadə olunması, necə icra olunmasına və necə hansı maddələr, hansı qanunlar icra olunmaya bilər məsələsini danışıldığını və ya ələ alındığını görürük. Və nəhayətən bunu demək lazımdır ki, bu eləmiyyə belə deyir ki, bu maddələr ki, bu eləmiyyədə vardı, Birləşmiş Millətlər Təşkilatının hədəflərinə mütəzad və ya bu hədəflərə təzaddı olacaq bir şəkildə tərif olunmaması lazımdır və ya icra olunmaması gərəkir. İkinci qanun və ya deyək ki, beynəlmiləl səviyyədə insan haqlarının birinci nəslində danışıldığı, danışılan qanun və ya deyək ki, məsələ Avropanın insan hüquqları konvansiyonudur. Bu konvansiyon da yenə birinci nəslindən insan hüquqları çərçivəsində təhlil olunur. 1950-də bunun mətni yazılır, 1953-də icra olunması Avropa ölkələrinə, ölkələrinin icra olunması vacib görülür. 3 qismətdən, 3 bölümdən təşkil tapar bu konvansiyon. Birinci bölümdə insanların əsası və ya təməl hüquq və azadlıqlarından danışılır. İkinci bölümdə Avropanın insan hüquqları məhkəməsi məsələsi və bu insan hüquqları ki, konvansiyonda danışılıbdır, bu konvansiyonda mətrəh olubdur bu haqlar. Bu haqları qorunmasında, nəzarət olunmasında, icra olunmasına bir şəkildə nəzarət eləyən qurumlar məsələsi danışılır. Üçüncü bölümdə və axır bölümdə isə yenə bir sıra hökmlər danışıldığını görürük. Avropanın hüquq bəşər konvansiyonunda yaşamaq haqqı, şikəncənin məni, köləliyin və ya məcburi işlətmənin məni məsələsi, insanların azadlıq və əmniyyət haqqı, adil bir məhkəmədə yargılanmaq və ya adil bir məhkəmədə
deyək ki, mühakimə olma haqqı, qeyri-qanuni mücazatların, qeyri-qanuni deyək ki, cürmlərin nəticəsində qeyri-qanuni mücazatların qabağının alınması, insanların xüsusi yaşayışına və ailəvi yaşayışına ehtiram haqqı, ifadə və ya nəzər azadlığı, etiqad və məzhəb din azadlığı. Bu konvansiyonda cəmiyyətlərin və ya əncümənlərin təşkil olunması haqqı, evlənmə haqqı və başqa təbizə qarşı maddələr, hər cür təbizə qarşı maddələr, yəni ayrı seçkiliyə mane olacaq maddələr və bu hüquqdan istifadənin qabağını almaq üçün bəzi məhdudiyyətlər və maddələrin də olduğunu görürük. Burada konvansiyon Avropanın insan hüquqları konvansiyonunda bu cündə fəal olan və işləyən Avropa İnsan Hüquqları Məhkəməsi məsələsi vacib məsələlərdən biridir ki, zamanı gəldiyində danışmaq lazım və mübahisə eləmək lazımdır.